Bunlar heç vaxt heç kəsin arxasıca getmirlər. Onları sayanın, belə deyək, quludlar, saymayanın ağasıdırlar. Onları istəyən zaten onların yanında olacaq, onların yanında yer alacaqlar. Yəni onlar heç kəsi bezdirməzlər, heç kəsə zəng eləməzlər. Əgər bir insanla münasibətləri qurtarıbsa, qurtarıb, vəssalam, qurtardı getdi. Daha artıq onlar həmin insanı nə arayacaqlar, nə axtaracaqlar. Ümumiyyətlə, bunlar birinci xoşlamırlar. Kiməsə zəng eləməyi, zəng eləsinlər, baş beyinlərini aparsınlar, belə şey xoşlamırlar. Yəni, istəyirsiniz zəng eləyin onlara, istəyirsiniz eləməyin. Sayan adam zəng eləyəcək. Sayan əgər xətrini istəyirsə, zəng eləyəcək buğalara. İstəyəməyən də cəhənnəmə olsun. Heç zəng eləməsin, heç buğanın dünəndən bezinə də deyir. Onlar güclü insanlardır. Baxmayaraq ki, həssas və kövrəkdirlər, amma öz ayaqları üstündə durmağı bacarırlar və heç kəsdən kömək istəmirlər. Bir ucaq olan Allahdan başqa heç kəsdən heç nə axtarmırlar. Bütün öz işlərini özləri görürlər. Həmişə ən çətin vəziyyətlərdən belə çıxmağı bacarırlar və Allah Taala həmişə bu bürcün nümayəndələrini qoruyur. Yəni buğaları Allah Taala həmişə himayə edir. Ən çətin anlarında belə onların yanında olur. Ona görə gözləməyin ki, buğalar sizin dalınızca qaçacaqlar. Xeyr, belə şey olmayacaq. Ola bilsin siz onların dalınızca qaçasınız, amma onlar heç kəsin dalınca qaçmayacaqlar. Hətta dərdindən ölsələr də belə onlar çox qürurlu insanlardır. Həddindən artıq qürurludular və buğalar əgər sizi sevirsə, onun qədrini bilin. Sonra itirəndə ağlamayın arxasınızca. Eşq olsun buğalara.